məhkəmənin qərarı, azad olunmasını gözləyirdik. Şərlənib, günahsızdır. 234-ün üçündən 234-ün cinayət maddəsi birinə 2 il yarım həbs cəzasında qaldı. Onda 1 il 6 ayına oturub deyilin, amma biz öz insan haqları məhkəməsi, Avropa məhkəməsində öz haqlarımızı, Elvinin hüquqlarını, haqlarını şikayət edəcəyik orada artıq. Görək. Yox, sevinmirəm. Nəyinə sevinir? Mənim çəkdiyim əziyyətə və yoxsa uşağın bunca təhsilinin, hər şeyinin, heç bir şeydən günahkar, günahı olmadan həbsə düşməsindən nəyə sevinir? Heç kəsə sağ ol düş. Sağ ol indiyənə qədər, bu günə qədər Elvinin yanında, Elvini dəstəkləyənlərə düşür, Elvinin şəxsən özünə düşür, halal olsun. Necə girib, içəridə, elə də çıxacaq. İndi göründüyün işi nə yerdir də? Biz öz haqlarımızı xristiyan ölkələrdə bizim öz günahsız olduğumuz barədə qərarlar çıxır. Oradakı beynəlxalq təşkilatlar bizim insanların haqsız yerə həbs olunan, haqq sözünü deyib, haqsız yerə həbs olunan insanlarımıza vicdan məhbusu adı verir də.